Bax, bu torpağa burada palçıq idi. 40 cm dərinliyində palçıq idi. Bu palçığı sildirdirib qırağa yığmışam. Bunun yerinə daş döymüşəm. Yenə də orada su yığılıbdı. Bu da müvəqqəti bir şeydir. İndi bizə bir getdim təzədən dedim ki, bizə bir xırdadaş, xatiyə bir xırdadaş verin. Bir də bir kredit verin. Bunun üstünə biraz yayaq ki, bu təkərdən çıxan daş cəmaatı vurmasın. Ya kəndimizin yolu var, ya məktəbi var. Qardaş, ya polisi bizi eşitmir. Heyvanlarımız oğran, bütün kətdə nə qədər heyvan oğranıbdır. Gedir, şikayət edirik, şikayətimiz qalır özümüzə. Bizi sayan yoxdur. Valla, döyülürük də bizə olur, bizi eşidən yoxdur. Heyvanlarım oğranır. Gedib şikayət eləmişim, 102 zəng eləmişim. 102 bura məlumat verir, gələn həftə biri də yox olur. Aradan bir həftə keçir, biri də yox olur. 7 heyvanım getdi, 7 heyvanından birini tapdım, birin boynu qırıb bura tən yolun ortasına tulladılar, 5 dənəsini hələ də vermirlər, tapmırlar, maraqlanan yoxdur. Gedirəm, bu polis rəisi kimdir? Polis rəisi bizi müdafiə, yəni hüquqlarımızı müdafiə edən bir şəxsdir. Qardaş, bizi qəbuluna buraxmırlar, eşitmirlər. Biz müraciəti kimə eləyək? Bizə lazımdırmı belə polis? Bizə lazımdırmı belə həkim? Bizə kim lazımdır? Heç kəs. Ona görə də bizim ümidimiz kəsilibdir hər kəsdən. Biz sizdən xahiş edirik, səsimizi efirə verin. Qoy bizim prezidentimiz də bunu eşitsin ki, hər kəs yalandan seçilir, zəng edirik, zəngimizi qəbul edən yoxdur. Kətçini sayan yoxdur. Bir həftə olar, yoldaşım xəstələndi gecə saat 12-də. Onu zəng elədik skoriya, skori dedi, benzinimiz yoxdur. Benzinimiz yoxdur, zəng elədik 102-yə, 102 dedi ki, Səhiyyə Nazirliyinə zəng eləyin. Səhiyyə Nazirliyinə zəng elədik, Səhiyyə Nazirliyi dedi ki, bu başqa harasa zəng eləyin. Səsimizə səs verən olmadı. Saat 4-də arvad bir təhəri ayıldı, onu apardıq Ağdaşa. Uşaqlar götürdü, getdi, mən getmədim. Orada nə deyiblər, nə deyiblər bilmirəm. Səhər apardım Mingəçevirə. Mingəçevirə apardım zob həkiminə. Zob həkimimiz üçün aparatdan zaddan keçirdilər. Dedi ki, bu pis vəziyyətdədir, şişibdir. Operasiya olunmasıdır. Yüngül müalicə elətmişəm, gətirmişəm evə. İndi operasiya aparasıyam. Ağdaşda baxan olmadı. Yuxarıdan verilən qərarı aşağıda icra eləmirlər bunlar. Mən Ağdaş rayon Qumlaq kənd sakini Mustafayev Fərhad. Şəxsən bu işlərdən ötürü dəfələrdən getmişəm icra nümayəndəsinə, icra başçımıza xahiş etmişəm, yalvar yaxırlamışam, axırda məni qoymadılar. Yəni, mənə qəbul vermədilər, qəbula yazmadılar məni. Qardaş, məktəbimiz yoxdur. Məktəbimiz yoxdur. Üçüncü sinifə qədər olan məktəbi eliflər 9 illik bütün uşaq, böyüklü kiçili hamısı bir yerdə. Elə bir zala yığışıbdır. Burada dərs keçmək olarmı? Bir iynə vurmağa bir məntəqəmiz yoxdur. Fakt yoxdur. Yoxdur. Bir artizanımız yoxdur. Lilli su içməkdən uşaqlar da qırılır, özümüz də qırılırıq.